Bu gün Bakı Apellyasiya Məhkəməsində bloger Mehman Hüseynovun barəsində olan hökmdən verilən apellyasiya şikayəti üzrə məhkəmə iclası davam etdirilib. Hakim Vaqif Musaqulovun sədrliyi ilə keçirilən prosesdə Mehman Hüseynov çıxış edib. O günahsız olduğunu bildirib. Stat: Polis idarəsində olan video görüntüyə baxılsa, mənim günahsız olduğum sübuta yetirlər. Daha sonra məhkəmə heyəti müşavirəyə yollanıb. Məhkəmə sabah qərarı elan edəcək. Məhkəmənin bizim səsləndirdiyimiz dəlillərə hələ qiymət verilmir. Sabahki qərardan asılı olaraq məhkəmənin gəlir. Sabah səhər saat 10-da yekun qərar elan olunandan sonra müvafiq şərhi verərik və qiymətləndirərik məhkəmənin qərarı. Yəni başqa deyəsi bir məsələ görmürəm. Bu qədər.